Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerika Birleşmiş Ştatlarının Prezidenti Joe Biden'in Avropaya səfəri Polşa ile kifayetlenecek. O, Ukraynaya gitmeyecek. Oxu24.com haber verir ki, bu barədə Ağ Evin mətbuat xidməti bildirib. Qeyd edək ki, Amerika Birleşmiş Ştatlarının Prezidenti Joe Biden'in Polşaya səfəri 20-22 fevral tarixlərində nəzərdə tutulub.